Hüseyin yerler ağladı, Hüseyin yerler ağladı, Hüseyin göyler ağladı, Hüseyin göyler ağladı, başın kesen de katilin. Başın kəsən də qatilin, əlində xəncər ağladı, əlində xəncər ağladı. Hüseynə yer, maşallah, bir də Hüseynə yer, Hüseynə, Hüseynə göylər ağladı. Hüseyin'e göre elin kesen de başın kesen de katilin, elinde hançer ağladı, elinde hançer ağladı, elinde hançer ağladı. Sınavı yelesmedi, demək qara yeləsmədin, qurubə gün tələsmədin, Hüseyn nəmazı kəsmədin, Hüseyn nəmazı kəsmədin, Əbadə Əkbər ağladın, Əbadə Əkbər, Hüseynə yerlər ağladı, Hüseynə yer. Hüseynə yer, Hüseynə göylər ağladı. Deməyən qalmasın, başın kəsəndə qatilim, başın kəsəndə qatilim, başın kəsəndə qatilim, əlində xəncər, əlində xəncər. Çıxandaşım o sinəyə, çıxandaşım o sinəyə, oxur dolan xəzinəyə, oxur dolan xəzinəyə, xəbər gedim Mədinəyə, xəbər gedim Mədinəyə, Bəqidə madər ağladı, Mədinədə can ağladı. Hüseynə yerlər ağladı, Hüseynə yerlər ağladı, Hüseynə göylər ağladı. Allah haqqı ağlayıb, başın kəsəndə qatilin, başın kəsən. Başın kəsən, əlində xəncər ağladı, əlində xəncər ağladı. Mələklərə xəbər çatıb, mələklərə xəbər çatıb, gəlin Hüseyn qana batıb, gəlin Hüseyn qana batıb. Qoşun sınıf ələm yatır, qoşun sınıf ələm yatır, o hal əlişər ağladı, o hal əlişər ağladı. Hüseynə yer, yer ağladı, Hüseynə yer, maşallah. Başın kəsəndə qatilin, başın kəsən, hamı, başın kəsən, əlində, əlində xəncər ağladı, əlində xəncər ağladı. Ölürdü Zeynəbaz qalan, ölürdü Zeynəbaz qalan, qədəm qədəm gedib dalam,
qədəm qədəm gedib dala, rüqəyə hardasam bala, rüqəyə hardasam bala, atova kafər ağladı, Hüseynə yerlər ağladı, Hüseynə yerlər. Kölgədə saxla. Başın kəsəndə qatilin, başın kəsəndə qatilin. Əlində xəncər, əlində xəncər. Buna bax, ey sən Allah. Əlvi aç, əlvi görün. Bir iddə fitnə qurdular. Bir iddə fitnə qurdular. Bir iddə fitnə qurdular. Bir iddə fitnə qurdular. Ədavət üstə durdular. Rübabədə taş attılar. Oyandı əsgər ağladı. Oyandı əsgər ağladı. Hüseynə yerlər, Hüseynə yerlər ağladı, Hüseynə göllər ağladı. Bir də dinən Hüseynə, Hüseynə yerlər ağladı, Hüseynə. Başın kəsəndə qatilin, başın kəsəndə qatilin. Əlində, əlində xəncər ağladı, əlində xəncər ağladı. Tribunan götürün, götürün tribunan. Onda tam mərkəzdə oxudan, mən sənə çəkəm. Yəcəm. Vay Hüseynim, vay qəribim, vay Hüseynim, vay Hüseynim, vay Susu özəldə ölən qardaş Hüseynim, vay Hüseynim, vay Hüseynim, nuri eyni, vay Hüseynim, vay Hüseynim, vay Sınavır, Arada öz-özümə fikirləşirəm, deyirəm, görəsən, hamı deyir bu Hüseynin vayı, ya utanan var. Gəlmisənsə, bura bax, dəvər başıma, deməli, dəvətin var gəlmisən. Özümü məhrum eləmə, denən Hüseynin vayı, tələsməsinə vurmağa. Hüseynin vay, Hüseynin vay. Vay, Hüseynin vay, qəribim vay. Arxada dayananlar, hər kəs Hüseynim vay, Hüseynim vay Hamı! Gərək qan ağlasın Zeynəm Hüseynim vay, Hüseynim vay Sənə yasaqlasın Zeynəm Hüseynim vay, Hüseynim vay Zəhayəni dağlasın Zeynəm Uçak gün 15'em ev aslından Hüseyin var Hüseyin var Yanan pervaneler kardeş Hüseyin var Hüseyin var Ayırdı aşinalerden Hüseyin var Hüseyin var Seni bir caneler kardeş Hüseynim vay, Hüseynim vay Hüseynim vay, Hüseynim vay Hüseynim vay, qəribim vay Hüseynim vay, Hüseynim vay Maşallah Maşallah, maşallah, maşallah Maşallah Tələsmə, bu templə sınav
Ey başı əllərdə qalan Hüseynim, Hüseynim. Ey başı əllərdə qalan Peşəri çöllərdə qalan Hüseynim. Ey başı əllərdə, ey başı əllərdə qalan Hüseynim. Bir də ey başı əllərdə sərin sürətli qız kimi Peşəri, peşəri çöllərdə qalan Hüseynim, Hüseynim. Tac əsərim əfsərümə nə gəldi, nə gəldi. Tac əsərim əfsər... Tələsmə. Tac əsərim əfsərümə nə gəldi, nə gəldi. Pərpər olan peykərümə nə gəldi, nə gəldi. Sərleşi vaq, leşşəri, sərleşşərümə nə gəldi, nə gəldi. Ey başı əllərdə qalan Hüseynim, Hüseynim. Ey başı əllərdə qalan Hüseynim, Hüseynim. Bir də! Ey başı əllərdə qalan Hüseynim. Heykəri çöllərdə, heykəri çöllərdə qalan Heykəri çöllərdə qalan Əlvat Hüseynin tadı qəmin dildə Hüseyn qalandı, qalandı. Tadı qəmin dildə Hüseyn qalandı, qalandı. Sağəri səbrim yaralı çalandı, çalandı. Dur necə gör xeymələrin talandı, talandı. Dur necə gör, dur necə gör, xeymələrim talandı, talandı. Heykəri çöllərdə qalan Hüseynim, Hüseynim. Ey başı əllərdə qalan Hüseynim, Hüseynim. Ey başı əllərdə qalan Hüseynim, Hüseynim. Açəli Hüseynim itrətdün fikrinə qal yaralı, yaralı. İtrətdün fikrinə qal yaralı, yaralı. Dur gedirəm könlüm yox. Maşallah. Maşallah. Dur gedirəm könlümü al yaralı, yaralı. Zeynəbimi Şamə salın, Zeynəbi Şamə yola sal yaralı, yaralı. Ayrılı qalb dildə gözüm var mənim, ayrılı qalb dildə məcər gözüm var, gözüm var. Dur mənə səs ver, sənə çox sözüm var, sözüm var. Qalın gözümdə bilinsən gözüm var, gözüm var. Qalın gözümdə bilinsən gözüm, gözüm var. Peyşər çöllərdə qalan Hüseynim. Ah, ey başı əllərdə qalan Hüseynim, Hüseynim. Heykəri! Heykəri çöllərdə qalan Axır bəndim əluat Hüseynim, heykəri əllərdə qalan Hüseynim. Ay, ay, ruhi rəvanim bacıva rəvan ver, rəvan ver. Ruhi rəvanim bacıva rəvan ver, rəvan ver. Lütfimi əhli hərəmə nişan ver, nişan ver. Dur dalımı say yaralı yazan ver. Həbər fər! Maşallah, maşallah! Həbər fər! Həbər fər! Həbər fər!
Uça! İmam Sakaleynə Siracul Hərəmeynə İmam Sakaleynə Siracul Hərəmeynə Hamişi ələrindən salam olsun Hüseynə Hamişi ələrindən salam olsun Hüseynə İmam Sakaleynə Siracul Hərəmeynə İmam Nə hamişi ələrindən salam olsun Hüseynə Hamişi ələrindən salam olsun Hüseynə Hamişi ələrindən salam olsun Hüseynə Hüseyn şəmsi hüdadır Zəbihəm bi qafadır Rəisi şühədadır Hüseyn pənci tənitrən Qulli əhli kisadır Onun türbəti paki, hami dərdə dəvadır Hami şahlar Hüseynin qapısında cədadır Qapısında cədadır O yer ki vətən etmiş, adı kərbu bəladi O yer ki vətən etmiş, adı kərbu bəladi Əcəb alı binadır Əcəb alı binadır, onun səqfi təladır, onun səqfi təladır Həmən qübbənin atda, bərabırda duadır Həmən qiblənin atda, bərabırda duadır Dəri qiblədə Musa, səri səhnədə İsa Onun kəpşi kənində duran Həzrəti Yəhya Rəvaqində mücabir Mələk səffən o səffa Süpürər hərəmeynin Yerin turr-i hura Silər qəbr-i şərifin Özüm Məryəm o sara Təla qübbədən hər gün Səhər nurala beyza Səfər əhri behiştin Zəri hüsdünə leyla Minare başı üstə Əsir pərçəmi xəzran Qızıl qan kimi eyvan Geyib coşən hümra Mühərrəmlər olanda Gələr Həzrəti Zəhra Gələr Həzrəti Zəhra İmam Səqəleynə Siracun İmam Səqəleynə Oh, hamişi ələrindən salam olsun Hüseynə Hamişi ələrindən De Oh, hamişi ələrindən salam olsun Hüseynə Hamişi ələrindən salam olsun Hüseynə Hüseyn xaliqə qalım Bəladə dedi ləbbik Ona həyyətə bana Nidada dedi ləbbik Peyyəmbər ona ərşi Xuda da dedi ləbbik Nəbiyyən müəzzəm Cida da dedi ləbbik Qədər də dedi ləbbik Qəza da dedi ləbbik Məqam etdiyi xaki Şəfa da dedi ləbbik Dayanmışdı cida da Cida də dedi ləbbiş Dayanmışdı cida də Cida də dedi Cida də dedi ləbbiş Ona zat-ı həqiqan Ona həqq-i ta'ala Səda də dedi ləbbiş Əli tübbümü əhli Kisa də dedi ləbbiş Həsən çarrımı ali Əba də dedi ləbbiş Əba də dedi ləbbiş Əba də dedi ləbbiş İmamun Siracun əh Bir de İmamun Oh, hamişi ələrindən salam olsun Hüseynə Hamişi ələrindən salam
Ah, hamın şiələrindən olsun Hüseynə Rəzi tübə qazaik Rızadan dedilem bek ve teslimul emrik Beladan dedilem bek Meleşler o cenabe Semada dedilem bek Dili Mekke'de ekdes Binada dedilem bek Meqamu Arafatu Hünada dedilem bek Ona Zemzem u Merve Safada dedilem bek Ona Meryem u Zemzem Sefada dedi lebbey İmam-ı Sagaleyne Sirac-ül Heren Ne güzel muhedi bu! Ne hay şiyelerinden Salam olsun Hüseyin'e Amr şiyelerinden Salam olsun Hüseyin'e Amr şiyelerinden Elvaç yakşısın! Olsun Hüseyin'e Çölüm kuşları ruhi Havada dedilem bek Teaccüb didiloşti Belada dedilem bek Hulase ona ağda Qarada dedilem bek Elin ahdı dayansın Asada dedilem bek Gedə bilmedi düştü Arada dedilem bek Qaçıb ərsiyə Zeynəb Piyada dedilem beş Ali Eşber qanlı Ebada dedilem beş Zaman Qasim elinde Hanada dedilem beş Eruz hicleyi matem Sarada dedilem beş Sarada dedilem beş İmam Usta galeyle Siracun Salam Bir de Hamın şiyelerinden Salam olsun Hamın şiyelerinden Salam olsun Hüseyin Hamın şiyelerinden Salam olsun Hüseyin Vur sinüve, vur sinüve En güzel bendi bu ya Ahir bendim olsun ha Dene Hamın şiyelerinden Salam olsun Hüseyin Hamın şiyelerinden Hüseyin səcdə zamanı Çıxan canı və qurban Hüseyin səcdə zamanı Çıxan canı və qurban Yaşır şişədə ərşə Gedən qanı və qurban Gül açmış sənin üstə Gül açmış sinir üstə Gülüstanı və qurban Sənin qanın əlindən Biyabanı və qurban Biyabanı mücəlləl Zərəfşanı və qurban Qızıl qanlar açılmış Xiyabanı və qurban Əcəb sən əməl etdin O peyvanı və qurban Əcəb sən əməl etdin O peymanı və qurban Həmadə kəfən etmək Şəhidanı və qurban Şəhidanı və qurban İmam Usta qələylə Siracun Deyə Oh, hamın şiələrindən Salam olsun Hüseynə Hamın şiələrindən Salam olsun Hüseynə Uca! Hamın şiələrindən Salam Mən telefonumu gətirəm Hamın şi... Telefonumu dinə gətirəm Salam olsun Hüseynə İmam Usta qələylə Siracun hərəmeynə İmam Usta qələylə Sinəni düz vur Nə hamın şiələrindən Salam olsun Hüseynə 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 Salam olsun Hüseynə Salam olsun Hüseynə Salam olsun Hüseynə Əlvi qaldır İnşallah bu cənnən Kərbəlada Beynul hərəmində Sağında İmam Hüseyn Solunda Həzrəti Əbülfəzlil Əbbas Ağanın hərəmi olsun Üç dəfə Ləbbeyk ya Hüseyn Ləbbeyk
adı payəndədir, ağamız zindədir, adı payəndədir, sözü ərcəndədir, məqaminə qurban olum şah-ı viladi. Ağamız can verib, ruhə reyhan verib, bizə fərman verib, dairəyi səltənəti kərb-ü bəladi. Ağamız zindədir, adı payəndədir, sözü ərzəndədir, məqaminə qurban olum şah-ı viladi. Ağamız can verib, ruhə reyhan verib, bizə fərman verib, dairəyi səltənəti kərb-ü bəladi. Bəh, bəh, sinə buyur. Ey başımın tacı Hüseyn Yaşar Allah, ey qəmlər amacı Hüseyn Yaşar Allah, ey başımın tacı Hüseyn Yaşar Allah, denə ey başımın tacı Hüseyn Yaşar Allah, ey qəmlər amacı Hüseyn Yaşar Allah, ey başımın tacı Hüseyn Yaşar Allah, ey qəmlər amacı Hüseyn Yaşar Allah. Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, uca! Hüseynim vay, bir de bir de Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Elmuad dedi ol hoş sefa, qədəqəm təssalat verdi qandan zəkat, dedi ol hoş sefa, qədəqəm təssalat verdi qandan zəkat, oxların altında Hüseyn qıldı namazı. Səcdiyə qoydu baş, doğradan yağdı daş, olmadı sirri far, Zeynəbə hətta demədi dildəki razı. Dedi ol xoş sifat, qədəqəm təssalat, verdi qandan zəkat, oxların altında Hüseyn qıldı namazı. Səcdiyə qoydu baş, doğradan yağdı daş, olmadı sirri fay, Zeynəbə hətta demədi dildəki razı. Ey başımın tacı Hüseyn Yaşar Allah, ey qəmlər amacı Hüseyn Yaşar Allah, ey başımın tacı, ey başımın tacı Hüseyn Yaşar. Bir de bir de bir de ey başımın tacı Hüseyn Yaşar, ey qəmlər amacı Hüseyn Yaşar Allah. Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, Hüseynim vay, ah Hüseynim vay, uca Hüseynim. Səs salıb neysədən, surə kəhvi oxur, ayə ayə. Səs salıb neysədən, surəyi kəhvidə, oxuyur yanə yanə. Gəldi Qur'an səsi, Zeynəbin can səsi, sənə qurban səsi, yəni Hüseyn salbacının başına sayə. Gəldi Qur'an səsi, Zeynəbin can səsi, sənə qurban səsi, yəni Hüseyn salbacının başına sayə. Ey başımın tacı Hüseyn Yaşar Allah, ey qəmlər amacı Hüseyn Yaşar Allah, ey başımın tacı Hüseyn Yaşar Allah, bir de bir de ey başımın tacı Hüseyn
onu kölgədə saxla. Ey qəmlər amacı Hüseyn yasarında, ey başımın tacı Hüseyn yasarında, ey qəmlər amacı Hüseyn yasarında. Hüseynim var, Hüseynim var, Hüseynim var, Hüseynim vay, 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 Bir de, bir de, bir de denen Hüseyin'im var. Hüseyin'im var, Hüseyin'im var, Hüseyin'im var. Hüseyin'im var, Hüseyin'im var, Hüseyin'im var. Bir de. Hüseyin'im var, Hüseyin'im var. Elvi sakla bir amin denen Allahümme erzukna, Allahümme erzukna fid dünya ziyareten Hüseyin. İlahi bize bu dünyada Hüseyin'in kabrini görmeyi kısmet eyle. Hamuza kurban olun, hesap sana mani olabilmez. Hava istiyorlar, soyuq ona təsir qoymaz. Gəlmişik deyək Hüseyn, biz də sənə beyət edənlərdənik. Hüseyn, biz də sənin yanında olanlardanıq. Ya Əba Əbdillah, sən Aşura günü aləmə elan verdin, hər min nasirin yansurni. Aya mənə kömək eləyən olacaq ya yox. İndi gəlmişik Hüseyn, o ləbbək və biz də ləbbək deyək. Gəlmişik əlimizi qaldıraq, mən ölüm səsindən qorxma cinan. Əgər məhəbbətlə desin, Allah sənin bu səsini Kərbəlaya yetirən, Nəcəfə yetirən, Beynul Hərəminə yetirən. İnşallah bir nohə deyəcəm, inşallah bu günləri İmam Həsən ağa adına olan məsciddən, İmam Hüseyndən bir ziyarəti Aşura, ziyarəti Ərbəyin alarsan. Əlvi qaldır, denən Hüseyn, gəlmişəm sənin o həlmin nasirin, yənsurlu kəlmi və cavab verəm. Uca denə, ləbbeykə ya Hüseyn! Ey Xuda, qəlbimiz ləxdə qandı, göz yaşı qətrə qətrə rəvandı, göz yaşı qətrə qətrə rəvandı. Bunu əzbərə bax, bunu əzbərə bax. Müstəcab eyləsəm bu duanı. Müstəcab bilirsin nədir, ya Allah, yəni qəbul elə. Müstəcab eyləsəm bu duanı, qismət eylə bizə Kərbəlanı, qismət eylə bizə Kərbəlanı. Müstəcab eylə, müstəcab eyləsəm bu duanı, İnşallah verəcək. Ni qismət elə bizə Kərbəlanı, qismət elə bizə. Mənə elə gəlir, hamı demir. Ah, müstəcab eyləsəm Süleyman əmi, Süleyman. Müstəcab eyləsəm Ərbəyin istəmirsən? Qismət elə bizə Kərbəlanı, qismət elə bizə Bir de denen
Hüsnə cam eyləsəm bu duanı, Hüsnə cam Qismət Qismət eylə bizə Kərbəla Deməyən özü bilə Ah, qismət eylə bizə Kərbəla Əlvi ad sinələr dağlı qandı ilahi Qanlı yol bağlı qandı ilahi Qınça güllər sarandı ilahi Sinələr dağlı qaldı ilahi Qanlı yol bağlı qaldı ilahi Qönçə güllər sarandı ilahi Sərsəri qəm pozub külsütani Qismət eylə bizə Kərbəlani Qismət eylə bizə Kərbəlani Üstəcam! Üstəcam eyləsən bu duanı Üstəcam eyləsən bu duanı Qismət eylə bizə Kərbəlani Qismət eylə bizə Kərbəlani Ay tutiyi dil gəlir ahuzarə Tutiyi dil gəlir ahuzarə Pozğun əhvalə eylə nəzərəm Maşallah Bu səns sinin səsindən ötürü ölürəm mən Tutiyi dil gəlib ahuzarəm Pozğun əhvalə eylə nəzərəm Həsrəti altı quşə məzarəm Həsrəti altı quşa məzarə Niyə demirsən? Həsrəti altı quşa məzarə Görmədi qəbr-i şah-i milani Qismət eylə bizə Kərbəlani Kərbəlani Müstəcab eyləsən bu dua And verdim sen adı Hüseyin'e Sinesinde medali Hüseyin'e Ay aman Haber ver Haber ver Haber ver Başladın, dilbə qurba! Həbər ver! Həbər ver! Həbər ver! Andı verirəm məni, andı verirəm cənali Hüseyinə Yorulma! Andı verirəm cənali Hüseyinə Sinəsində medali Hüseyinə Qoyma həsrət qala, qoyma həsrət müsali Hüseynə Ney nəvayə yetir bu nəvani Qismət eylə bizə Kərbəlani Qismət eylə bizə Kərbəlani Müstəcab! Müstəcab eyləsən bu duanı Qismət eylə Saxla Yavaş vır, yavaş vır Andı verirəm mənim Andı verirəm Cəlali Hüseynə Andı verirəm Cəlali Hüseynə Sinəsində medali Hüseynə Qoyma həsrət müsali Hüseynə Ney nəvayə yetir bu nəvani Qismət eylə bizə Kərbəlani Ney nəvayə yetir bu nəvani
qismət eylə bizə Kərbəlani, müstəcav eyləsən bu duani. İlahi qismət eylə bizə Kərbəlani, olma, aşura günü ki bunu Allahdan istədim verəcək. Nə bizə Kərbəlani, ey Xuda gün sayır bu cavanla. Nə gözəldir, sinə vur. Ey Xuda, qulaq as. Sən sinə vur, mənə qulaq as. Ey Xuda, gün sayır bu cavanlar, ta ki düşsün yola karvanlar. Ey Xuda, gün sayır bu cavanlar, ta ki düşsün yola karvanlar. Səs səsə, səs verə bir-birə Nuhə xanlar. Səs verə bir-birə Nuhə xanlar. Nuhələr ağlada Qudsiyani, qismət eylə bizə Kərbəlani. Qismət eylə Kərbəlani. Ben qutardım bəndimi, müstəcab eyləsən bu duani. Okuyacağım, okuyacağım. Qulni qismət eylə bizə Kərbəlani. Əlbət, axır bəndimdir. Qismət eylə bizə Kərbəlani. Ey Xuda, dildə taqət qutardı, taqət o istiqamət qutardı. Maşallah. Sakit, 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 sinə vur. Vur sinə. Xudaya, özün şahidsən ha, ya Rəbbəl aləmin. Bunlar doymurlar Hüseynə sinə vurmaqdan. Ey Xuda, ey Xuda, dildə taqət qutardı, taqət o istiqamət qutardı, qəmli evlərdə türbət qutardı, naümid etmə əhli filani. Qismət eylə bizə Kərbəlani, qismət eylə bizə Kərbəlani. Bir də müstəcab eyləsən, kitabı ver mənə. Bir də qismət eylə bizə Kərbəlani, qismət eylə bizə Kərbəlani. Bir də de görüm, müstəcab eyləsən. Ah, qismət eylə bizə Kərbəlani, qismət eylə bizə Kərbəlani. Tək-tək üzən qurban olum, ay İmam Hüseyn ağaya sinə vurmaqdan yorulmayanlar. Olmaz, aşura günü ağlamayaq. Mən əvvəl ziyarəti aşuradan qabaq, bizim dahi şairimiz Məhəmməd Hüseyn Şəhriyarın şeirini oxudum. Hüseynə yerlər ağladı, Hüseynə göylər ağladı, Batunu Mürtəza Peyğəmbər ağladı. Hamıza mən sual verirəm, Hüseynə yerlər göylər ağlayanda elə bilirsən yağış yağanda ağlayır? Yox. Birdən elə bilərsən göylər ağlayanda gələn yağış çıxsın? Yox. İmamdır bu, əslin imamıdır. Uçan quşlar ağladı, çölün vəhşi heyvanları ağladı, dil bilməyən heyvanlar ağladı. Peyğəmbərin balasını susuz öldürdülər. Bilmirəm bu cəmin sayı burada nə qədərdi, ola bilər bu cəmin içində bir nəfər də olsa olar. Görübsüz, o qəssabı görübsüz ya yox. İşi nə olar, heyvan kəsər, başlayar ətin satmağa. Elədir də.
Qəssabın işi ya heyvan olsun, qoyun olsun, fərq eləməz. Onun işi heyvanın başını kəsmək idi. Kəsəndən sonra onu satar, neyniyər, öz işidir. İmam Zeynül Abidin eşidibsən, İmam Hüseyin Ağanın oğludur. Dördüncü imam Aşuradan sonra, mən bunu niyə dedim, havayı demədim, sənə istəyirəm ki, biraz fikri cəm eləyəsən. İndi deyərlər, bu nə nağıl danışır, yox. İmam Zeynül Abidin gəldi, dayandı bir qəssab dükanının qabağında, boynu çiğnində baxdı, o heyvana ağladı. Qəssab tanıdı bunu, bildi Peyğəmbərin balasıdır. Gəldi, dedi, yəbnə Rəsulillah, canım sənə qurban, nə olub, niyə ağlayırsan? Nə gördün, nə baş verdi? Ağa başın qaldırdı, dedi, bunu sən kəsibsən, ya, ya. Dedi, bəli, mən kəsməyəm. Dedi, mənə dinən bunu kəsməmişdən qabaq su verdin, ya, ya. Elə bir bildim mən nə deyəcəm. Dedi, mənə dinən bu heyvanın başını kəsməmişdən qabaq buna su verdin, ya, yox. Dedi, ağa qurban olum, olarmı ki su verməyəm? Əlbəttə su verdim. Əlbəttə su verdim, ondan sonra başım gəldim. Ağa ağladı, dedi, amma mənim babamın başı susuz kəsdilər. Amma mənim atama su vermədilər. Ağa, bak, bu cümlə cəmaata çatdırıldı ya, mənim atamı əllərdə öldürüblər. Ah, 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 birində deyim bundan, özü hazır elə ağlamaqlığa. Ah, ağa gəldi, yenə də İmam-ı Zeynül Abidin, bilirsiniz, ağlayanların içində ən çox ağlayanlardan biri də İmam-ı Zeynül Abidin olub. Tarixdə neçə nəfər ağlayan olub, biri də İmam-ı Zeynül Abidin. Kərbəlanı gözü ilə gördü, xeybələrin yanmağı gözü ilə gördü. Əmmələrin döyünməyin gözü ilə gördü. Əmsiyə bəlfəzi qələm olan bunların gözü ilə gördü. Şühədanı dəfn elədi, gəlalı başları gördü. Qələm olan qulları gördü. Ölürəm mən. Mənim elə bu dünyada varım, yoxum, sənə bağlamağımdır, göz yaşındır. İmam-ı Zeynül Abidin gəldi, bu nə də yaxşı qulaq as. Gördü, bir çobandı, qoyun otaran, heyvan otaran bir çobandı, ağlayır. Ağa gəldi, dedi, filanı nə olub, niyə ağlayırsan? O da tanıdı. Dedi, ağa sənə qurban olur, bu heyvanlara bax. Dedi, baxdım. Dedi, ağa, bunlar nə su içirlər, nə ot yiyirlər, hər gün ölürlər, gözümün qabağında tələf olurlar. Ağa, su gətirirəm, verirəm, su içmirlər, ot gətirir, verirəm, yemirlər, qəza yemirlər. Gözüm görə görə tələf olurlar, üç gündür bu heyvanların qırılır, ağa, bir çarə elə. Ağa əyləşdi yərə, yana yana ağladı. Dedi, yox, sənli bir şey yoxdur, niyə? Dedi, bu üç gün bundan qabaq bu çöldə mənim babamı öldürürlər. Əmmələrimi yəsir eləyiblər, xeymələri yandırıblar, odur heyvanlar su içmək. Hay, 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 hay. Bildim mən nə deyirəm? Yəqini, yəqinin olsun, imanın olsun. İmam Hüseyn imamdır. İmama çölün heyvanları ağladı. Balıqlar dəryadan dil açdılar ki, nə olar, onu vurma ki, o bizim də imamımızdır. Elə bilirsən, Hüseyn elə bilirsən, elə sənin imamındır. Şimrin də imamıdır Hüseyn. Şimrin də imamı idi. Ömər Sədin də imamı idi. Amma xəyanət elədi, neyniyək? Hamının imamı idi, mehriban imamı idi. Mehriban imamı idi. Neçə dəqiqə burada istirəm səndən bir göz yaşayalım. Özüm baxıram sağda. Desəm bu anlar idi, qorxuram, bəlkə yanılaram.
Amma yəqinim var ki, Zeynəbin tez qocalan vaxtı və bu vaxtlar idi. Hər nəyin əldən verib, elə bu anlar idi, hər nəyin əldən vermişdi, ağa tək qalıb meydanda, tək qalıb. O gördüyün İmam Hüseyindən elə əsər əlamət yoxdur. Nə dostları var, nə Bureyr var, nə Züheyr var, nə Əbəlfəz var, nə Həbib ibn Məzahir var, nə bilim, Müslim ibn Övsəcə, cavanlar, tamamı, o nə qədər Hüseynə ağa deyənlər var idi, hamısı qanla qaltan oldular. Ağa tək qaldı, baxdı Kərbəla meydanına, cəsədlərə baxdı, dedi, ay mənim dostlarım, niyə məni tək qoydunuz? Hardasız, on, Müslim, Həbib, səs verin mənə, tək qalmışam. Əbəlfət, hayandasan, əl yəkmən, hamısın bir-bir səslədi. Gördü, səs gəlmədi. Dedi, necə nə olsun, mən də gəlirəm yanımıza. Çarəsiz qaldı, yəqinim var. Burada şəhid atalar var, şəhid analar var. Onların yanan ürəyinə qurban olur. Onların toxdamayan yarasına qurban olur. Onların sağalmayan yarasına qurban olur. Onların qəm çəkən gözlərinə qurban olar. Dördüldü gözlər qalıb yollarda, Allah balam gələr, oğlum gələr. Şəhid anasının gözləri hələ də qalıb yollarda, bayram olanda deyər Allah mənim də balam gələr. Cümbatan bəxtində görərsən çıxar qapıya, əli qoynunda qalır. Deyər Allah hamının gedəni gəldi, amma mənim balamla xəbər olmadı. Uğul, ay balam, ay balam. Ay canından, qanından keçən şəhidlər sizə qurban olun, sizin də ruhun şad olun. Bu Aşura günü sizin də günüzdür. Siz də Hüseynlə beş deyib, gediniz qoşurdunuz Əba Əbdüllahin qüdəsdəsini. Ağa çarəsiz qaldı, ağa çarəsiz qaldı. Ağa çarəsiz qaldı. Bilirsən kimin yanına, bugünün rozası çoxdur ya, bugünün rozası çoxdur. Amma özüm özümə otaqda dedim ki, görəsən mən nə oxuyayım bunlara bu günləri. Mən nə oxuyayım? İmam-ı Sadıqın bir dənə sözü məni vadar elədi, dedi, elə bunu oxuyayım. İmam-ı Sadıq bilirsən nə deyər? İmam-ı Sadıq deyər, mən pənah aparıram o gözdən, cəddimin ayrılığını işi dağırlar. Cəddim Hüseynin ayrılığın eşi də ağlamıyor, gözdən mən pənah aparıram. Necə yəni? Yəni İmam Hüseynin ayrılığı da ayrı bir şey olub və qiyamət olub. Olub heç uşağından ayrılmışsan? Olub heç səfərə gedəndə qızından, oğlundan necə ayrılmışsan? O şəhid analarına deyən sən başa salsın. Onlara deyən onlar biləcək ayrılığı nədir? Əba Əbdillah gəldi. 5 dəqiqə mən sənə rozu oxuyacam, sonra sənə vuracaq yenə də. İstədim, sən də yoruq olasan. Əba Əbdillah gəldi, tək ya. Səslədib qoy başıma izzət tacı. Əlin qoydu qulağına, hamız mənə fikir verirsiniz. Əlin qoydu qulağına, dedi, bacı, anam əvəzi Zeynəb. Gəy axın, Zeynəbi çağırdı, qoy, səslədi, qoy başıla izzət tacı, gəl yola sal qardaşı, ay bacı. Buna bax, vəxti vidadır, mən ilə bir danış, oğlum ölüb, gəlsən əlindən yapış. Zeynəb, qardaşım ölüb, oğlum ölüb. Bacı, yaxın gəl bacı, gedirəm bacı. Eşki hənası saçıma yax bacı, başını qarxız gözümə bax bacı. Gördü Zeynəb belə başını sarı başağa ağlayır.
Dedi, bazı, niyə baş usalmısan aşağı? Qalxız başını mənə bax. Mənə bax. Səbr elə can dəftərini bağlama, gözlərimə bax, məli dayı ağlama. Fikr edirəm, sinəmi qəm dağlayır, küçədə avarə nənəm ağlayır. Fikr edirəm, küçədə avarə nənəm ağlayır. Bacı qardaş danışırlar, Hüseyin ağa Əbə Əbdillah danışdıqda Zeynəb ilə hay haynan ağladın. Dedi bacı, sən indidən belə ağlasın, mən neyniyərəm? Bacı səbirli ol, sən Fatimə qızısan, sən mənim bacımsan. Bu qalanlar sənin ümidi və qalır, bacı səbirli ol bacı. Ürək dirək verdi, ondan sonra Zeynəb özün tutdu. Əlinə gözünün yaşı zildi, ağlama bacı, sənə nənəm qurban, sənə balalarım qurban, ağlama bacı. Əli ilə belə gözünün yaşını sildi, xanım Zeynəb. Bunlar ilahi necə bacı qardaş olublar, ilahi. Xudaya, bunlar necə bir-birini sevirlər? İlahi, bunlar necə bir-birinə fəda verirlər canlarım? Qardaşı barmağı ilə əlinin, əli ilə bacısının gözünün yaşını sildi. Dedi, möhkəm ol, vüqarlı ol bacı. Məndən sonra iş sənin örtüyə qalır. Özün möhkəm tutdu, başladı bir-bir sözlərin dedi. Burada mən ürəyi yandıracam, bax. Bir-bir dedi bacı, sözlərin dedi. Dedi bacı, axır səndən bir dənə xahişim var. Denən Hüseyin, qardaş, denən. Denən qızları gətir düz səfə, bir-bir görüşüm bunlar, mən gedim. Zeynəb haray saldı xeymələrə, gəlinləri, qızları çağırdı, hamısını, uşaqları çağırdı, dedi Rüqəyyə, haradasın, gəlin, axır sən bir daha edin, gedir. Gedir! Balalar gəldilər, dayandılar xeymə qabağında. Hə, bax, rozam budur. Mənim rozam budur. Bu günləri sənə verəcəyim roza budur. Balalar gəldilər, dayandılar xeymə qabağında, səhv durdular. İmam Hüseyin bir-bir gəldi, əllərindən öpdü, üzlərindən öpdü, gözlərindən öpdü, bir-bir bastı bağrına, üzündən gözündən öpdü. Hamısını bir-bir ziyarət elədi, da qutardı. Zeynəb dedi, qardaş, əgər gələcəksən, oturum sənin yolunu gözlüyüm. Mənə denən, əgər qayıtmayacaqsən, mənə denən, dedi, bacı da gedirəm, gəlməyəcəm, sözün nədir? Bax, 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 bax. Dedi, Hüseyin, sənə sözüm var, yaxınca qardaş, yaxınca qardaş. Yandıracam rəvi burada. Dedi, Hüseyin, biraz yaxınca qardaş. O qədər yaxınlaşdı, yaxınlaşdı bacısına. Tadda qaldı üzbə üz. Gördülər əlinə Hüseynin köynəyin yaxasını açdı. Köynəyinin yaxasını açdı. Hüseyin icazə ver, Hüseyin. Neyəcəksən? Dedi, Hüseyin, anam Fatimənin vəsiyyətinə gərək əməl edəm. Nədir? Gördü quruyan dudaqların qoydu İmam Hüseynin boğazına, git səni Allah'a tapşırdı, vay qardım. Səs verək ya Hüseyin. Uca! Ayyam, ayyam, ayyam. Əziz qardaşım, bayaqları bir söz dedi. Bilmirəm qulaq astud ya yox. Dedi, balalar bir-bir şikayət elədi bu Kərbəladan, qoxduq, pəzasından qoxduq. Tamam, qutardım o göz yaşlarıca canım qurban. Ağa ayrıldı, ayrılanda gördü o qızcığazların biri səslədi, baba, əyaq saxla. Bilmir ki, imamsın əyaq saxladı. Gəldi qızım, niyə gəldin? Niyə gəldin, bala? Bilmir ki, heç zat bilmir. Dedi, baba, vətəndən ötürü darıxmışam, Mədinədən ötürü darıxmışam. Nə olar, bizi qaytar vətənə. Heç olubsan uşağı onun bir qərib bir yerdə olanda, gələr deyər atacan, anacan, nə vaxt evə qayıdacaq? Elə darıxmışam evimizdən ötürü. O balalardan biri gəldi, dedi, baba, Mədinədən ötürü darıxmışam.
Nə vaxt qayıdacaq? Dedi ki, qızım, əmmim burada, bacılarım burada, nigaran olma. Niyə bala? Dedi, mən heç sevmədim bu Kərbəlanı. Heç xoşum gəlmədi. Qorxmuşam baba. Bu çöldən qorxmuşam. Nədən? Dedi baba. Dedi baba. Kərbələdə bəlbələdən qorxmuşam baba. Kərbələdə bəlbələdən qorxmuşam baba. Əsgər oğlanam da hər bələdən qorxmuşam baba. Ay baba. Uca denən Hüseyin. Uca. Hüseynim vay, Hüseynim vay. Hüseynim vay, Hüseynim vay. Hüseynim vay, qəribim vay. Bərəkləri gətirə bərəkləri. Hamsını gətir. Qərib əldə öləm mövla. Tağırmaq lazımdır. Hüseynim vay, Hüseynim vay. Deyirəm, bir dənə şəhidlərdən necəm deyirəm, nə olsun? Hüseynim vay, şəhidim vay. Susuz əldə ölən qardaş. Maşallah. İki dənə nohə deyəcəm. Bunu dillər əzbəridir. Hamınız bilirsiniz. Bu günün mərsiyəsidir. Bu günün nohəsidir. Allah Allah Kərbəlaya qan yağır. Bir qəribin üstünə peykan yağır. Allah Allah Kərbəlaya qan yağır. Bir qəribin üstünə peykan yağır. Allah Allah Kərbəlaya qan yağır. Bir qəribin üstünə peykan yağır. Allah Allah Kərbəlaya qan yağır. Allah Allah Kərbəlaya qan yağır. Bir qəribin üstünə peykan yağır. Bir qəribin üstünə qan yağır. Qan tökəndi şərməcaz üstündədir. Əhl-i Kufə imtiyaz üstündədir. Fatimə oğlu nəmaz üstündədir. Cisminə oxni zəhər yandan yağır. Bir qəribin üstünə peykan yağır. Allah Allah Kərbəlaya qan yağır. Allah Allah Kərbəlaya qan yağır. Bir qəribin üstünə peykan yağır. Bir qəribin üstünə denən Allah Allah Kərbəlaya qan yağır. Əli qaldır görüm əli. Qan yağır Allah Allah Kərbəlaya. Bir qəribin üstünə peykan yağır. Bir qəribin üstünə aç əli. Yağır bir qəribin üstünə peykan yağır. Zadeyi peyğəmbər istir can verən. Aləmi məna deyibdir bir-birəm. Ey mələşdir ki enir göydən yerəm. Ey mələşdir ki enir göydən yerəm. Torpağa hər ləhzəmin böhran yağır. Bir qəribin üstünə peykan yağır. Allah Allah Kərbəlaya qan yağır. Allah Allah Kərbəla. Bir qəribin üstünə peykan yağır. Bir qəribin üstünə. Bir də deyə əyləşib yerə. Allah Allah Kərbəla. Bir qəribin üstünə peykan yağır. Bir qərib Ləbbeykə ya Hüseyn! Ləbbeykə ya Hüseyn!
Allahümme erzukna fid dünya ziyareten Hüseyin aleyhimusselam ve fil ahireti şefaaten Hüseyin aleyhimusselam. Yaxşı amin denen Aşura cüldü. Xudaya bu cəmən Məkkəni, Mədinəni, Kərbəlanı, Nəcəfi, Kazimeyni, Məşhədi Allah tez bir zamanda nəsib elə. Şəhidlərimizin ruhin bizim tərəfdən şad elə. Ailələrinə, analarına, atalarına, valideynlərinə səbr-i inayət elə. Pərvərdigara, xalqımızı yerin göyün bəlasından hifz elə. Pərvərdigara, bağışlamamış bizləri öldürmə. Pərvərdigara, xidmətdə dayanan əskərlərimiz var, zabitlərimiz var. Yerin göyün bəlasından, düşmən gülləsindən hepsi məhbuz elə. Allah bu xalqın düşmənlərin məhbunabud elə. İmam-ı zəman ağanın zuhurun təcil elə. Bismillahirrahmanirrahim. Allahümme kull beniyyikəl Hüccət ibnil Həsən salavatüke aleyhin ve ala amain fi hadihi sa'el ve fi kulli sa'el veliyyen ve hafizen ve qaiden ve nasirun ve delilen ve ayna hatta tuskinehu erdeke tev'a ve tümeddiyehu fiha temina bi rahmetike ya erhamer rahimin. Salavat.